başladım ofisant işləməyə, həm də oxumağa. Mənim arada bir qohumum var, o mənə deyir ki, sən hansı günlər keçib gəlmisən? 200 manata falan belə işləmiş bir notebook almışdım. Yadımdadır, günə $5 reklama qoymuşdum və o $5 təxminən səhifəyə 10-12 min adam gəlmişdi. İlk gəlirim 250 manat falan belə olmuşdu. Mənim dayım yoxdur ümumiyyətlə. Yəni mən elə hər şey sıfırdan özüm başlamışam. Mən Emil Bayramov, Epicenter şirkətinin rəhbəri. Şirkətimiz 2011-ci ildən başlayıb fəaliyyət göstərməyə. Mən özüm İsmail rayonunda doğulmuşam, Xəlli kəndində böyümüşəm. Həmin dövrün çətinlikləri məndən də yan keçməyib təbii ki. Orta məktəb oxuyan zaman repetitor yanına getmək üçün müəyyən çətinliklər var idi. Hardasa 4 fəndən o vaxt hazırlıq dövrü idi, amma mən bir fəndən gedirdim, bir fəndən də bir zülmlə pul çatdırırdıq, amma digər fənlərdən getməyə pul yox idi. Yaxın ərazidə ingilis müəllimi yox idi, başqa yerə gedirdim. Maşınsız falan çıxırdım yola, əl eləyirdim maşınlara. Gedirdim başqa kənddə hazırlığa gəlirdim. Həftədə 2 dəfə, 3 dəfə belə. Mən deyirəm sizə təxminən 2004-2005-ci illərdə o vaxt Məmmədin dövrü idi də belə bir Məmməd, bir Nizami. Gedəndə soruşurdular ki, məsələn, hara gedirsən? Deyirdim ki, belə hazırlığa gedirəm. Bəs sizdə yoxdur? Deyirdim, yox, bizdə ingilis müəllimi yoxdur. Ona görə düşəndə pul onsuz da belə yoxdur. Fikirləşirsən ki, əksər vaxt yəqin sən pulsuz apararlar da. O dəqiqədə istəyirdim ki, sual versin, mən deyim hara gedirəm, niyə gedirəm də ki, o pul verməyəsən deyə. Bəzən pul götürürdülər, bəzən götürmürdülər. Bir dəfə bir ağsaqqalla gedirdim, indi həmin dövr üçün mən onda lap balaca idim də, olardı 40 yaşı. Dedi ki, yəni bu boyda əziyyət çəkirsən, gedirsən, gəlirsən, sən mütləq bunun bəhrəsini görəcəksən. Uşaqlara verilə bilən ən yaxşı motivasiyalardan biri sən böyüyəndə böyük insan olacaqsan deməkdir. Yəni bunu deyəndə onlarda qəribə bir hisslərində hiss oyanır da, sanki həqiqətən onlar onu hiss eləyirlər, düşünürlər deyə. O mənə əlavə bir motivasiya verdi ki, mən əziyyət çəkirəmsə mütləq bəhrəsini görəcəm. O vaxt da bəhrəni sırf universitetə bağlayırdım mən ki, hazırlaşıramsa mütləq universitetə girəcəm. Bir də bir şey yadımdadır ki, artıq 11-ci sinifdə mən getdim rayonda, yəni şəhər mərkəz tərəfdə həm oxudum, həm hazırlaşdım orada. Onda artıq 4 fənin 4-ündən də hazırlaşırdım. Gecə yatmırdım, oxuyurdum, hazırlaşırdım. Bizim bir müəllimimiz var idi, coğrafiya müəllimi. Mən coğrafiyanı çox sevirdim ümumiyyətlə uşaqlıqdan. O yaxşı bir formul seçmişdi uşaq hazırlaşdırmaq üçün. Bizi bölürdü 2 qruplara. Biz 3-4 dost idik, bir yerdə gedirdik hazırlığa. Digərləri də başqa məktəbin uşaqları idi. Və bizim qrupda coğrafiyanı ən yaxşı bilən mən idim. Bütün suallara ən tez tapırdım, cavab verirdim. O müəllimin də mənə motivasiyası çox olurdu həmişə. Deyirdi, yəni fikir verin də, kənddən gəlib, özü hazırlaşmaq istəyir. Düzdür, məndən yaxşı oxuyan da var idi, söz yox, amma deyirdi, yəni onu qədər can atmırsınız. O bunu mütləq bəhrəsini görəcək. Həqiqətən də mən 25 sualdan coğrafiyadan ən çox yazmışdım. 21 səhv eləmirəmsə düzüm var idi. Qarşıma çıxan istər müəllimlər olsun, istər insanlar olsun, həmişə yaxşı adamlar olub. Azərbaycan dil ədəbiyyat müəllimi var idi. O mənim